Bizi verilən ömürü sağlam və dəyərləndirərək yaşayaq. İnsan orqanizminin ən böyük orqanı olan qaraciyər və qaraciyərdə özünü göstərə biləcək problemlər. Bu orqanda xəstəliyin olmasını necə bilmək olar? Qaraciyərin bu xəstəlikləri özlərini viruza vermədən inkişaf eləyir. Bu barədə peşəkar həkim Könül Mahmudova danışacaq. Heç kəsin ağlına gələ bilməyəcəyi bir simptom, qan qusmanın qaraciyər xəstəliyi ilə böyük bir əlaqəsi var. Mövzumuz qaraciyər sirozu və qida borusunun varikoz venaları. Mütəxəssis virus hepatitləri, toksik autoimmun hepatitlər, qəbizli, diareya kimi sağlamlıq problemlərini uğurla müalicə edir. Terapevt hepatolog Könül Mahmudova Avropa Hepatoloji Assosiasiyasının üzvüdür. İnsan sağlam olanda səhhətinin dəyərini anlamır, amma istənilən xırda bir tibbi problemdə çarə axtarmağa başlayır.